Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi Avropa İttifaqına üzv dövlətlərin Azərbaycanda akreditə olunmuş səfirlikləri ilə birgə Bakıda 10-cu Avropa Film Festivalına start verib. Festival 2-16 oktyabr tarixlərində keçiriləcək. Festival çərçivəsində 14 Avropa İttifaqı ölkəsindən və Azərbaycandan ümumilikdə 15 filmin nümayişi nəzərdə tutulub. Bugün festivalın açılışına həsr olunmuş mətbuat konferansını giriş nitqi ilə açan Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskas bildirib ki, Azərbaycanda illik ənənəyə çevrilmiş Avropa Film Festivalı Avropa İttifaqı ölkələri ilə Azərbaycan arasında mədəniyyət sahəsində əlaqələrin qurulmasında və inkişaf etdirilməsində Avropa film industriyası vasitəsilə Avropa dəyərlərinin daha yaxşı anlaşılmasına xidmət edir. 2010-cu ildən başlayaraq Avropa Film Festivalları çərçivəsində 133 film nümayiş etdirilib. Avropanın 23 film rejissoru və aktyoru Azərbaycana səfər edib. Mətbuat konfransında iştirak edən Niderland Krallığının, Latviyanın və Macarıstanın Azərbaycandakı səfirləri ölkələrinin festivalda nümayiş etdirəcəyi filmlər haqqında məlumat verərək hər kəsi bu filmlərə tamaşa etməyə dəvət etdilər. Əməkdaşımızın festivalın gələcəkdə Azərbaycanın digər regionlarında da keçirilməsi planları ilə bağlı sualına cavab verən Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin əməkdaşı Denis Daniildis bildirib ki, adətən Bakı ilə yanaşı Gəncədə də bu tip festivalların keçirilməsi planları olur, amma çox təəssüf ki, logistika imkanlarının məhdud olmasına görə bunu hələ ki reallaşdırmaq mümkün deyil. Lakin gələcəkdə bunun mümkün olması üçün səy göstəriləcək. Qeyd edək ki, filmlərin nümayişinə giriş sərbəstdir.